Quba rayonunda iki nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Quba-Xaçmaz yolunun Quba rayonunun Aleksiyevka kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Qəzada Niva, Mercedes və VAZ-2107 markalı minik avtomobilləri toxuşub. Bundan sonra avtomobillərdən biri alışıb. Hadisə nəticəsində iki nəfər həyatını itirib, üç nəfər isə xəsarət alıb. Yaralılar təcili tibbi yardım avtomobilləri ilə xəstəxanaya aparılıb. Qəza yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yol Polisinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Hadisə yerindən görüntüləri təqdim edirik. Çaxlı görün. 2 dəqiqə. Alo. Bir də hər zaman.